Salyanda keçirilən hesabat yığıncağının iştirakçıları əvvəlcə rayonun sosial-iqtisadi inkişafını əks etdirən sərgi ilə tanış olublar. Yığıncaqda məruzə edən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov bildirib ki, 2014-cü ildə rayonda məhsul buraxılışının həcmi 7% artaraq 245,8 milyon manata çatıb. 141,5 milyon manatlıq kənd təsərrüfatı, 49,2 milyon manatlıq sənaye məhsulu istehsal edilib, 751 yeni iş yeri yaradılıb. Əsas kapitala yönəldilən investisiya 49,4 milyon manat təşkil edib. İqtisadi inkişaf rayonda abadlıq quruculuq işlərinə də böyük təkan verib. Şəhərin küçələri təmir olunub, park və xiyabanlarda yenidən qurma işləri aparılıb, 38 mindən çox ağac əkilib. Yeni Azərbaycan Partiyası Salyan rayon təşkilatının yeni binasının və rayonlar arası Ağciyər Xəstəlikləri Xəstəxanasının tikintisi başa çatdırılıb. Heydər Əliyev fondunun dəstəyi ilə hər biri 100 yerlik 3 uşaq bağçasının, eləcə də 5 mərtəbəli yaşayış binasının rayon prokurorluğu və ərazi kənd təsərrüfatı idarəsi üçün inzibati binaların inşası davam edir. Çuxanlı kəndində İnkubator sexi, Qaraçala qəsəbəsində 10 min tonluq taxıl anbarı, 2400 başlıq heyvandarlıq kompleksinin tikintisi tamamlanıb. Qırxçıraq qəsəbəsində quru meyvə istehsalı müəssisəsinin Kürsəngi kəndində şərab zavodunun tikintisi davam etdirilir. Dövlət başçısının sərəncamı ilə inşa olunan Çuxanlı-Seydan avtomobil yolunun 10 kilometri tamamlanıb. Yığıncaqda əhalinin elektrik enerjisi, qaz, su ilə təminatı, digər xidmət təşkilatlarının işi və qarşıda duran vəzifələr ətraflı müzakirə edilib müvafiq qərarlar qəbul olunub.